Bizim böyük bir problemimiz var. Xətai rayon Şirvani küçəsində, Seyid Əzəm Şirvani küçəsində 23 nömrəli bina, qrup 19 binasında Nəcəfov Rövşən Rüstəmoğlu tərəfindən tikilmiş binada 2000 Rüstəmov Rövşən Nəcəfoğlu tərəfindən tikilmiş binada biz sakinlər, 10 nəfər sakin yaşayış və qeyri-yaşayış sahələrini almışıq. Bugün buraya yığışmaqda məqsədimiz ondan ibarətdir ki, dəfələrlə biz məhkəmələrdə olmuşuq. Yerli məhkəmədən tutmuş, apellyasiya məhkəməsinə bir neçə məhkəmələr olub. Son məhkəməmiz 25 sentyabrda Ali məhkəməyə verilib, Kərimov Muğan tərəfindən. Sizin nəzərinizə onu da çatdırım ki, 2011-ci ildə iş adamı Rüstəmov Rövşən Nəcəfoğlu qətlə yetirilmişdir. Bu problemdə onun qətlindən sonra, yəni 2 ay sonra qətlindən sonra Kərimov Muğan adlı bir şəxsi sığortaya əlində əsassız müqavilələrlə beş mənzil və 475 kvadrat obyekt sahəsini mənimsəyir. Neçə mənzil? 5 mənzil. 5 mənzil, 475 kvadrat ərazisi olan qeyri-yaşayış məntəqəsi sahəsi. Bütün Xətai rayon məhkəməsi dəfələrlə bir neçə məhkəməyə müraciət olunub və sakinləri yəni tərpədilməmək şərti ilə qərar çıxardılmışdır. Sonra Kərimov Muğan yenidən apellyasiya verilmiş məhkəmə. Apellyasiya məhkəməsi 3 ay araşdırma apardıqdan sonra 29 mart 2013-cü ildə qərar çıxartmışdır ki, yəni sakinlərə toxunulmasın, Kərimov Muğanın nə problemi varsa sahibkarla öz problemini həll etsin. Buna baxmayaraq, 29 martdan 3 ay keçəndən sonra Kərimov Muğan kiminləsə əlbir olub, kiməsə nəsə abişət edib, 3 ay sonra Ali məhkəməyə qərar verib və son olaraq 25 sentyabrda məhkəmə olub Ali məhkəmədə. Məhkəmə başlamamışdan əvvəl bir neçə insana deyir ki, yəni, yersiz yerə məhkəməyə gəlmişsiniz, mənim tərəfimdən məhkəmə olub. Və məhkəmə təxminən 10-12 dəqiqə, 15 dəqiqə heç bir şəxsi dindirilmədən Kərimov Muğanın advokatı danışdı və sahibkarın nümayəndəsi danışandan sonra heç bir sakinin dindirilmədən, yəni qulaq asmadan, heç bir sakinin dindirilmədən, qulaq asmadan qərar çıxartılmışdır. Hazır əlindəki qərarla İslam Əliyev şəxs, yəni hakim, sədr deyək, qərar çıxartmış və bugünkü gündə 10 dənə sakini, hər bir 10 sakinin evində 4 nümayəndə var. Belə çıxır ki, 50 insanı bugünkü gündə çölüb çıxardıq bir insana verir. Siz özünüz də bilirsiniz ki, bugünkü gündə yəni hər şey belə çıxır ki, bizim haqqımızı hansısa bir pulla almaq olur. 3 aylıq məhkəmədən sonra apellyasiya məhkəməsi bu vətəndaşların, bu sakinlərin xeyrinə qərar çıxartdı. 3 ay üstündən keçdi, bu insanlar rahatlaşdılar ki, bu şikayət yoxdur, heç bir şey yoxdur, yəqin bir insan razılaşıbdır. Kərimov Muğan sonradan 3 aydan sonra kimisə tapdı, hansısa havada tapdı özünə, necəsə tapdı. Bunların 3 aydan sonra hansı ki qanunda birmənalı şəkildə bir ay müddət göstərilir, məhkəmə qərarında da birmənalı şəkildə yazılır ki, bu qərardan bir ay müddətində şikayət oluna bilər. Bu adam 3 aydan sonra kimisə tapdı və məhkəməyə şikayət verdi, Ali məhkəməyə. Ali məhkəmədə İslam Əliyev familiyalı bir hakimi var. Ali məhkəmə bu qərar icraata götürəndən bu adam ortuskada olubdur, məzuniyyətdə olubdur, hamı gelib onu araşdıra bilər, yoxlaya bilər. Ayın 22-sində bu adam işə çıxıbdır. Bu ayın, sentyabr ayının 22-sində bu məzuniyyətdən qayıdıbdır. Məzuniyyətdən qayıdandan sonra 3 gün müddətində hansı işə baxıb, necə baxıb bilinmir. 15 dəqiqə müddətində
qərar veribdi, heç bir məhkəmə istintaq aparmadan, heç bir məhkəmə baş həyata keçirmədən 15 dəqiqə müddətində qərar veribdi və bu sakinləri evindən çıxarıb çölə döymək istəyir. Bu insanların da bugün sizi buraya yığmaqda məqsədi nədən ibarətdir? Bu insanlar nə küçələrə tökülmək istəyən, bunun hər birinin evində, ailəsində, əqrabasında bir 10 nəfər hamı müsəlman bilir, yaşayanı var. Bunlarla nə küçəyə düşmək istəmirlər, nə yol kəsmək istəmirlər, nə özlərini yandırmaq istəmirlər. Belə keçsə bunlar küçəyə töküləcək təqdirdə deyəlim ki, onun hansısa biri Qarabağ əlində də var, onun içində Qocarvaqda var, o birisi də kimsə özünü yandırıb böyük bir problem yaradacaq ki, təsəvvür edin ki, insan nə zulmla 120 manat pensiya alaraq toplayır, onun faizini gəlib bu adam 120 bin manata, 130 bin manata, 60 bin manata, 50 bin manata özünə bir çomat tikir, onun içində yaşamaq istəyir. Bunu da bir dəlabuz, hansısa bir dəlabuzla birləşərək bu insanlar çıxarıb çölə tökür. Bunlar da bu etiraz formasını bu şəkildə seçdilər ki, prezidentə öz etirazlarını bu şəkildə çatdırsınlar, sizin vasitənizdən çatdırsınlar. Siz bugün vətəndaşlarla, sadə vətəndaşlarla, sakinlərlə, Azərbaycan Respublikasında yaşayan sadə insanlarla yuxarılar arasında mətbuat bir körpü rolunu oynayır, onların sözünü çatdırmaq rolunu oynayır. Bunların məqsədi sizin vasitənizdən öz haqq səslərini prezidentə çatdırmaq ki, bunların arxasında dursun. Bundan sonra problemlərin kökünü mən elə gəlir ki, bir 50% olsa məsələni izah edə bildim. Qalan hüquqi sənədlər, bunlar sizə artıq bu məsələnin insani tərəfini deyirlər ki, vəziyyət bu yerdədir. Hüquqi tərəfində ali məhkəmə gözəl bilməlidir ki, 10 nəfəri bir nəfərə görə, bir nəfər dəlazına görə, qəşəng dəllərin altında sənədləri var. Bu halk insanın MTN yazdığı izahat var, Bandatdə yazdığı izahat var. Bu sənədləri oxuyub o qərar. Bunlar baxmalıydılar, bilməliydilər ki, bu insanları 10 nəfəri çıxardıb bir dənə dəlazına görə çölə döymək olmaz. Bugün prezident seçkiləridir. Bu insanlar prezidentin potensial səs vericiləridir. Bu insanlar bizim hamımızda geçebildik ki, Rusiyanın Azərbaycandakı təxribatları, insanların necə prezidentə qarşı qaldırmaqları, bütün bunların hamısını geçebildik. Bizim cəmiyyətdə baş verir. Belə bir ay insanlarda heç nəyə gözlərini o qədər qan örtübdür, o qədər bunların gözlərini rüşvət örtübdür ki, heç nəyə baxmadan 50 minin, 100 minin, bunların ali məhkəmədə oturanın 100 min pulu mu yoxdur? Mən belə açıq şəkildə deyirəm, Ramiz Rızayevin 100 min pulu mu yoxdur, 100 min manata bu insanların çölə dökür. Bu şeyləri çatdırmaq istəyirlər. Bu insanlar səhərdən burada heç biri sabahçı deyirlər, bir sabah adamlardır, mətbuat görmürlər, həyəcanlanırlar, bu şeyləri sizə çatdırmaq istəyirlər. Xahiş edirəm ki, bu insanlar bu səsini siz prezidentə çatdırarsınız. Sağ ol. Qasımova Təvələ, yəni mənzil sahiblərinin biriyəm. Mən də yəni vicdanlı alıcıyam, o 10 nəfər kimi. Pulumu verib mənzil almışım, qabilə ilə. Rövşən Rüstəmov. Rövşən qətlə yetiriləndən sonra bu muğam istifadə edir fürsətdən, arada boşluqdan. Ona görə də bizi məhkəmələrə belə süründürür. 2 il yarımdır biz sürünürük. Mənim müraciətim sizin vasitənizlə prezidentimizədir. Yəni möhtərəm prezidentimizə, birinci xanımımızadır ki, bizim səsimizi eşitsin. Biz 10 nəfər deyilik, biz 100 nəfərik. 100 nəfərin elə bilirəm ki, başını kəsib, bu Əliyev İslam verdi muğana, mən belə deyərəm, ali məhkəmə. Yəni bu qeyri-qanunsuz olan bir şeydir, hamıya da aydındır. 10 gün qabaqdan Muğan şəxsən mənə, binamın yanında onun obyekti var. Mənə dedi ki, havayı özünüzü yormuyor. 100 bin manat vermişəm, mən məhkəməni almışam. Mən məhkəməni almışam, evlərim boşalmalıdır. Bizim müraciətimiz prezidentimizədir, birinci xanımımızadır. Yəni bu haqsızlığa yol verilməsin. Biz haradasa 80-100 nəfərik. Deməli belə çıxır ki, biz Azərbaycanın vətəndaşları sayılmırıq. Bir dələduzdan ötürü, bu boyda adamın onsuz da əsəblərimiz pozulub, 2 il yarımı sürünürük, uşaqlarımız hamısı stres içində yaşayır. Çünki gözləyirik ki, bugün sabah Muğan Kərimov gəlib bizi bayrağa atmalıdır. Sivil səviyyədə bunu yəni həll olunmanı istəyirik, müraciət edirik. Yəni prezidentimizdən, birinci xanımımızdan xahiş edirik, bu haqsızlığa göz yummasınlar. Bu seçki qabağı, bunu özləri bax belə düzəldirlər, demək olar ki. Yəni, Əliyev İslam hamı da bilir ki, plagir bir adamdır. Ne yer mənə? Heç şey elə bilməz o mənə. Mən tək qadına uşaq böyüdürəm. Öz pensioner atama, anama baxıram. Ne eləməliyəm? Çölə tökülməliyəm mən. Ki, bir muğan üçün, ona görə lazım olsa, gedib belə özümü prezident aparatının qabağında yandırmalı olsam, mən evimi boşaltmaram. Yəni bunu bilsinlər. İstəmirik o şəkildə olsun. Yəni istəyirik bu hamısı sivil şəkildə həll olunsun.
Prezidentimizə müraciətimiz, bir də birinci xanımımızdadır. Bizim səsimizi eşitsinlər. Biz 10 nəfər deyilik, biz 100 nəfərik. Hamı əsəbidir, hamı xəstə düşübdür. Çünki 2 il yarımdır, bir Dələduzun ucbatından biz bax, bütün bu məhkəmələr qəzəsi oluruq. Bir məhkəmə bizim xeyrimiz olur, bir məhkəmə Muğanın xeyrini olur. Biz bilək ki, qanun hansıdır? Mən Qasımova Pərvanə, Qutay qızı 2006-cı ildə Rüstəmov Gülşəndən, yəni ev sahibkardan, yeni bina MPK-dan, yəni mənzil almışam. Pul verib, nəqd pul verib mənzil almışam. Həmin ildə təmir edib, həmin ildən o mənzildə yaşayıram. Mən, evlatlarım və valideynlərim 5 nəfər qalırıq o evdə. Bundan sonra Rüstəmov Gülşən qətlə yetirildi. Və bir şəxs, Muğan adlı bir şəxs, Muğan Kərim adlı bir şəxs 2 il yarımdır çıxıb meydana ki, bu evlər mənimdir. Yəni mən tək deyiləm. Biz 10 nəfər uşaq, 10 mənzil. Bu Kərimov Muğan tələb eləyir ki, biz evlərimizi boşaldaq, onlara verir. Apellyasiya məhkəməsi, yəni bizim xeyrimizə oldu. İndi Ali Məhkəmə sentyabrın 25-i Əliyev İslam, yəni bir qanunsuz bir şəkildə 12 dəqiqəlik məhkəmədə heç birimizi dinləmədən qərar verdi ki, evlərimizi boşaldın, verin Kərimov Muğana. İndi mənim müraciətim prezidentimizə və birinci xanımımızdadır ki, yəni biz 10 nəfər deyilik, biz hardasa bir 80-100 nəfərik. Bizim səsimizi eşitsinlər, bu haqsızlığa yol verməsinlər. Biz bunu sivil şəkildə istəyirik həll olunsun. Yəni istəmirik ki, biz aksiya keçirək, yollara tökülək. Yəni bizə kömək eləsinlər. Bu haqsızlığa yol verməsinlər. Biz bu 10 mənzilin sahibləri hər yerə müraciət edirik. Birinci müraciətim prezidentimizə və birinci xanımımıza. Bizim bu məsələni aydınlığa gətirsinlər. Yəni bizim səsimizi eşitsinlər. Əks halda biz yəni istəmirik ki, aksiyalar keçirək, dünya məhkəməsinə getməyə, ancaq lazım gərək olsa, biz bunların hamısına Avropa məhkəməsinə qədər biz getməyə hazırıq. Yəni biz, başqa bizim yolumuz yoxdur. 8 ildir, 7 ildir yaşadığımız, xərc çəkdiyimiz mənzilləri biz boşaldası deyilik. Mənim müraciətim hörmətli prezidentimizə və birinci xanımımızadır. Yəni biz bir hardasa 80-100 nəfərik, bizim səsimizi eşitsinlər, bizə kömək eləsinlər ki, bu qeyri-qanuni şəkildə bizim evlərimizin qərarı xətm olunsun, bu işə yenidən baxılsın. Mən Rızayev Nəcibə Əbdüləli qızı Ermənistan qaçqınıyam. O zaman bizim burada obyektlərimiz var idi. Bu gəlib burada bu tikiliş aparanda bizim o obyektləri aldı. Əvəzinə bizə bunu verdi. Biz də bura pul dəyişmişik. Pulları burada çəkdim. Özün gördün ki, nə qədər pul dəyişirdik bura. İndi bir başqası gəlib bizə deyir, bu mağazin mənimdir. İndi biz də xahiş edirik bizim böyüklərimizdən, prezidentimizdən, Mehriban xanımdan bizə bir yol göstərsinlər. Məhkəmənin birində dedilər udub suyu, ikisində udub suyu, üçüncüdə dedilər uduzub suyu. Neynəyəcək onu bilmir. Abbasov Xəyal Ağalov 2005-ci ildə alınıb. Elə bir ki, alınmışıq. Alınıb gündən bəridir ki, heç bir narazılığımız olmuyor. Təmirimizi də eləmişik. İndi bunlar çıxıb bir yerdə peyda olub ki, obyekt bizimdir. Cəmaatda olduğu kimi bizə də həmçinin 10 nəfərik hamımızdakı şikayəti var. Bizə dövlətimiz kömək eləsin. Qasımova sahibədir. Bu mənim oğlumun öyüdür. Buranın xımı qazılarına, eləcə ekskavator işləyirdi. Xım qazılarına buranın pulunu ödəmişik. Neçə ildə pulunu keçirdik. İndi remont getdi 2 il. Öy binalı. Birinci də bunu remont eləyəndə biz elətmişik. Remont elətdik, uşağın da bax 7 yaşı var. Uşaq burada böyüdür. 7 yaşı var, məktəbə gedir. Təzlənən ha, deyək ki, mənim böyük. Bunu remont olunanda hardır? Əgər bu da alıbsa da, remont olunanda bunu niyə gəlib demirdik, burada mən də varım, buranın pulunu mən də keçirtmişəm. Mən xımı qazılarından keçirtmişəm buranın pulunu. İndi də Ali məhkəmə 100 min verib, deyir ki, qərarı mən almışam, siz nə qarasınız? Pul da mənim, qərar da mənimdir, 100 min də verib qərar almışam. İndi təzlənən biz nə qarasıyıq? Mən də bax,
İslam müəllimlə danışmışam, 100 min də pul vermişəm. Qərar mənimdir. Məhkəmə fikirləşmə otağına gedəndə cəmiyyətə 10 nəfəri bir adam məhkəmə, ali məhkəmə 10 nəfər bir nəfərin adına ayağına sürüyor. İndi məhkəmə fikirləşmə otağına gedəndə deyir 100 min verib mən qərar almışam. Üzünə qaraq. Kasıbdır, oğlumdur. Kasıb bax görürsən, kasıb bir ailədir. Mən də pensiyonerəm. Bunu xımı qazılandan mən heç beton da tökülməmişdi mən buranın pulunu ödəyəndə. Mənim oğlum özü də Ekologiya Nazirliyində işləyirdi bunu alanda. İndi gəlib deyir, mən də varım. Ramont eləyəndə gəlirdim. Deyərdim ki, burada mən də biz də öz işimi. Öləndən sonra, Rövşən öləndən sonra gəlib dedim, mən də varam burada. Özgə nə deyim, mən aysa quzum. Oruca vidadı oruca olur. Problemimiz odur ki, halal zəhmətlə, pullarımızla ev almışıq. 3 ildir, 4 ildir, 5 ildir yaşayırıq. Hansısa maşinkanın ucubatından bizi məhkəmənin qərarından çölə salırlar. Mən Qasımova Təranə Oqtay qızı 2008-ci ildə Rüstəmov Rövşəndən, yəni bu binanın sahibindən 40 min manat verib 100 kvadrat metr sahəsində olan mənzil almışam. Yəni əsaslı sənətimdə var ki, sənətimi çəkdiniz. Deməli, Rüstəmov Rövşən 2 il bundan öncə qətlə yetiriləndən sonra Kərimov Muğan adlı bir şəxs meydana çıxmış, iddia qaldırmış. Mən yəni tək deyiləm, 10 nəfərik, 10 mənzil, bizim evləri, əmlakımızı mənimsinlədi. Yəni ki, bunu elədi Ali Məhkəmənin köməyi ilə. Ali Məhkəmə də heç birimizi danışdırmadan, yəni əsassız bizim bütün hüquqlarımızı verdi Kərimov Muğana. Yəni biz indi müraciət edirik hörmətli prezidentimizə və birinci xanımımıza ki, bu işi nəzarətdə saxlasınlar, yəni bizə kömək eləsinlər.